Koronavirus bugün dünyada en çok müzakirə olunan mövzudur. Azerbaycan Ümumi Dünya Səhiyyə Təşkilatının tövsiyelerini dikkatle tahlil edir. Müvafiq tedbirler hayata geçirir. Report haber verir ki, bunu Azerbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyaset Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib. O hatırladı ki, Azerbaycan Nazirlər Kabineti bu məsələ ilə bağlı artık bir sıra iclaslar keçirib. Tədbirlər planı tərtib olunub. Dövlət bu istiqamətdə artık müvafiq addımlar atır. Azerbaycan Xarici İşlər Nazirliyi tövsiyələri çərçivəsində artık koronavirusun yayıldığı ölkələrə səfərlər mövzusunda vətəndaşlara müraciət edib. O söyləyib.